Qocaçılar və gələcəyin proqramçıları necəsiniz? Mənə izləyicilərdən biri çox maraqlı bir sual deməzdim, problemini izah etmə bir formatını seçərəkdən yazmışdı. Demə bildirir ki, mən intervyulardan bezmişəm, müəllim. Hara gedirəmsə, demək olar kəsilirəm, işə götürmək istəyən yoxdur. Həmin izləyiciyə mənim ilk cavabım ona ibarət oldu ki, nə olursa ancaq yaxşılığa doğrudur. Bəlkə də elə həmin o sözü gedən şirkətlərə yox, ondan daha yaxşı qat-qat gözəl bir şirkətə qismətin var, sadəcə xəbərin yoxdur. Sizi inandırım ki, əgər həqiqətən də gözəl praktika gəlsə olmaq istəyirsinizsə, siz bütün intervyularda mütləq şəkildə iştirak eləməlisiniz. Hansı varsa gedin. Hətta mən bir dönəm var idi, iş sahibi olaraq da, amma yenə də gedirdim. Bu özünü yoxlamadır. Gözəl bir şeydir. İntervyuya getmək mütləqdir. Yəni, beləliklə ən azı öyrənə bilirsən ki, nələri bilmirsən və yaxud nə yeniliklər var və ya əksinə, bu şirkətin özü nələr mənə təklif edə bilər. Sizin getdiyiniz intervyularda gözləməyin ki, məsələ bildiyiniz suallar gələcək. Əsla. Əksinə elə intervyu bununla maraqlı və ləzzətlidir. Heç arada yazılmayıb, ilk birincidən keçməlisən. Bəlkə də ən yaxşısı 4-cü, 5-cidir. Həmin o ürəyincə istədiyin və sənə dəyər verəcək bir şirkət. Amma sanki bir imtihan verdiyin kimidir. Bilet çəkirsən, tərs kimi sənin bilmədiyin suallar sənin qarşına çıxır və inadım sizə elə belə bir praktika yiyəsi olursan, belə möhkəmlənirsən və belə bilmədiklərini öyrənirsən. Mənə hətta çoxdan bir istifadəçinin biri soruşmuşdu ki, müəllim, mən bu data strukturları, alqoritmik deyək ki, həlləri təzdən yada salıb və yaxud da ki, öyrənib, lap deyək ki, əzbərləyib, intervyulara getməyim mənə çox şey qazandırarmı? Mən də yenə də deyirəm, intervyuda kimsə soruşmaq istəməz siz data tiplərdən və data strukturlardan, alqoritmik həllərdən nəyi bilirsiniz? Onlara əksinə bunları artıq düşünürlər ki, bilirsiniz və artıq bilirlər ki, yəqin ki, bütün data tiplər proqramlaşdırmada nədir və nə üçündür bilirsiniz, gəlmişsiniz əksinə daha uca biliyinizi, funksionaldan yuxarı olan OOP biliyinizi, üstəgəl frameworklər praktikasını bilərəkdən iş istəməyə və iş naminə bacarığını elə həmin sözü gedən işdə göstərməyə. Yəni, mən inanmıram ki, mənə deyək ki, React-ı bilən lazımdır, amma gedib ondan soruşmaram da JavaScript-də string nədir, məsələn. Və yaxud da ki, gedib soruşmaram ki, memory-də deyək ki, dəyərlər necə yerləşir, data strukturlardan nəyi tanıyırsan. Bu o qədər vacib deyil. Bunları bilməyin vacibdir də, amma intervyuda belə şeyləri çox az soruşurlar. Bilirsinizmi, intervyuda ən çox maraqlandıran tərəf sizin asinxron yaza bilmənizdir. Asinxron kodları tanımanızdır. Eyni zamanda nə dili öyrənirsən öyrən, yanında JavaScript-i bilirsənmi, neçə dili bilirsən, hansı frameworkləri bilirsən, bugünə kimi nələr yazmışsan, hansı şirkətlər üçün yazmışsan və onları görə bilərikmi? İlk birinci maraqlandıran onlardır və nələri bacarırsan, bacarıq naminə soruşurlar. Aydın məsələdir ki, mətbəxtdən götürsək, daha soruşmayacaqlar ki, yumurta nədir bilirsənmi, ət nədir bilirsənmi, kartof nədir bilirsənmi? Soruşurlar əksinə, məsələn, məcazən deyim ki, borş pişirə bilirsənmi və ya keks düzəldə bilirsənmi, şirniyyatı bacarırsanmı etməyə, yəni aydın məsələ kimsə də yumurta unu və bunlardan yarana biləcək xəmiri soruşmayacaqlar bir mənalı olaraq. Hər şey ondan başlayır, amma onu az soruşurlar. Ola bilsin, hətta şirkətdən şirkətə asılıdır. Şirkət var ki, intervyusu elədi ki, heç, ay Allah, o işə düzəlməsən yaxşıdır. Şirkət var ki, elə bir bütün yanına gələnlərə bir kağız hazırlayıb, sanki bir test kimi ilkin olaraq istəyir ki, bunları birinci keçsinlər. Bəlkə də elə orada suallar hər səpqidə fərqli bir sadə səpqidə keçə bilər. Amma sözün düzü intervyu elə bir şeydir ki, siz qorxmamalısınız, mütləq getməlisiniz. Bu sizi möhkəm edər, polad edər.
Amma yaxşı intervyuları da görmüşəm. Həqiqətən, elə intervyuları görmüşəm ki, yəni yarım saati ilə, bir saati ilə söhbətini aparıb kodunu yaza biləcək intervyular görmüşəm. Açan soruşurlar ki, məsələn, burada bu qismdə mənim səhvim nədir və ya bu məsələni başqa necə həll edə bilərsən. Yəni, real proyektin bir hissəsidir. Yəni, onsuz da mənim işimə gələndə deyilə, bunun kimi bir iş görəcəksən. Göstər görüm ki, bu frameworkdə bu hissəni mənim üçün necə düzəldərsən. İstəyərəm elə tələbələrimin yaşadıqlarını sizə deyim. Deməli, həm oğlan tələbə, həm xanım tələbə. Deməli, oğlan tələbə, oğlanlar lap belə nəsə səbirsiz olurlar. Və deyir ki, müəllim, gedirəm. Elə intervyu var ki, çox gülməli soruşurlar və sanki elə bir məni yıxmaq istəyirlər sualı ilə. Eləsi də var ki, elə bir sual verdi ki, mən dondum qaldım. Mənim, bilsin necədir, həmişə deyirəm ki, səni polad edən elə bu intervyulardır. Başqa variant yoxdur. Həm insanları tanıyacaqsan, həm öz cavab verməvi kənardan görəcəksən, həm də ki, bacarığı, biliyivi düzgün formalaşdırıb təklif etməyi öyrənəcəksən. Bacarığı, biliyi sata bilmə bir qabiliyyətin yaranacaq arada. Bu, gözəl bir şeydir və bezmə, ay gözəl insan, ay qardaş, bezmə, yəni getməyə çalış, özə çox get. Mən qarışıq bir neçə mənim tanıdığım proqramçılar var ki, arada gedirdik intervyulara, şirkəti tanımaq üçün gedirdik. Amma o şirkətdə də suallar bizi çox maraqlandırırdı və qayıdıb görüşürdük sonra. Düzdür, işə düzəlmirdik, amma maraqlıydı ki, nə suallar var? Mən tələbəmə deyirdim, sən ora gedəndə narahat olma, sən orada biliyivi əldə etməmsən, ya tam əldə etməmsən, öyrənmək üçün getmirsən, əksinə, gedirsən ki, biləsən ki, nələr hələ var ki, səndən istəyə bilərlər, ya o səndə var idi, düzgün təqdim edə bilmədin, gələn dəfə düzgün et, ya da o səndə yox idisə, gedib onu öyrənəcəksən, bir də gələndə artıq o suala düzgün cavab verə biləcəksin. Xanım tələbəm isə lap belə içinə salırdı bütün o görüşlərini. Deyirdi ki, ayda, mən bu qədər öyrənmişəm, amma gedib deyə bilmirəm ki, bunların hamısını biləmi, izah edə bilmirəm. Elə ona görə gedirsiniz. Ona görə bu qədər intervyulara gedirsiniz. Siz bu müsahibələr içində pişəcəksiniz və tələbəmə deyirdim, heç narahat olmayı, onsuz da bir gün daha da rahat açılışacaqsan və məhz ona görə səni işə götürəcəklər. Biliyindən başqa o sənin açılışman lazımdır və iş istəyir ki, qarşısında olan kəs çox belə qətiyyətlə danışsın, bacarığını qətiyyətlə vurğulasın, xanımdır, bəydir, fərqi yoxdur, biliyi ondan da önəmlidir həmin şirkət üçün deyə istəyir qarşısındakı persona elə şuh olaraq dayansın, persona kimi də özünü göstərsin. Siz heç narahat eləməzsin ki, nə suallar gələcək. Adi məsələdir ki, siz OOP-ni gözəl bilməli, frameworkləri gözəl bilməli, müəyyən qədər praktika olmalı, hər hansı bir kodlar yiyəsi olmalısınız və işlə şayə bunların bir çoxu olmasa, məcbur olaraq müsahibə zamanı sizdən soruşa bilərlər ki, məsələn, yaxşı data tiplərdən nə bilirsiniz, data strukturlardan nə bilirsiniz, biraz aşağılardan da soruşa bilərlər. Amma əsas o deyil, amma əsas odur ki, siz intervyuya gəlmişsinizsə, siz artıq hiss edirsinizsə, hazırsınız. Sadəcə onu bildirə bilmişsinizsə, bilin, bundan daha çox intervyulara getmək lazımdır ki, bu işin içində pişəsin. Məhz ona görə deyirəm ki, intervyularda iştirak etmək mütləqdir. İşin profesionallığı məhz intervyulardan başlayır. Orada özünü profesional göstərdinmi, bir-iki sualda gözəl cavab verdinmi, onlar götürüb səni bütövlüklə imtihan edəsi deyirlər ki, amma elə gözəl, elə qətiyyətli, elə güvənli şəkildə cavab verəcəksən ki, intervyu götürən şəxs deyəcək ki, nə gözəl, nə afərin, elə bizə beləsi də lazımdır. Müsahibələrə xoş əhval ruhiyyə ilə gedin və heç çəkinməyin. Öz biliyinizi təqdim etdinizmi? Bilin, hələ işə qəbul olandan sonra hər şey başlayır. Yəni, məhz orada pişəcəksiniz, peşəkar olacaqsınız. Ona görə də nə olur olsun, həyatınızda nə qədər intervyu imkanı varsa, hamısına gedin.